İraq ordusu kürdlərin nəzarətində olan Neft şəhəri Kərkükü oktyabrın 17-sində bütünlüklə ələ keçirib. İraq ordusunun elitar dəstəsi olan və ABŞ-ın təlim keçdiyi antiterror qüvvələrinin zirehli maşınları Kərkükün yerli hakimiyyət binasını tutub. Onlarla zirehli maşın yaxınlıqdakı strateji məntəqələri nəzarətə alıb. Kərkükdə inzibati binalardan kürd bayraqları çıxarılır, yerinə İraqın dövlət bayraqları sancılır. İraq qoşunları Kərkükün şimal qərbində olan Şimal Neft şirkətinin qərargahını və kürd qüvvələrinin əlində olan neft ayırma zavodunu ələ keçirib. İraqın neft rəsmisi Reutersə deyib ki, bunlar döyüşsüz əldə olunub. Kürd könüllü silahları olan peşmərqalar Kərkükdəki məntəqələri döyüşsüz verib. Kərkükdə yaşayan sadəcə üçüncü əsas etnik qrup olan türkmənlər bu son hadisələri necə qiymətləndirir? İraq parlamentində Kərkükdən olan millət vəkili İraq türkmən cəhpəsinin lideri Eyşad Salihi deyir ki, İraq qoşunlarının gəlməsini türkmənlər istəyirdi. İraq ordusunun biz gəlməsini istədik. Çünki burada peşmər qeydçiləri var idi. Dedik, İraq ordusu gəlsin, burada siyasi partilərin ordusu olmasın. Yəni, İraq ordusu ulusal ordu olaraq biz görməkdəyik. Onun üçün o ordunu burada istədiq olsun. Salihi həmçinin deyir ki, Kərkükə kənardan gəlmiş kürdlərin çoxu çıxıb getdi. İraq qoşunları gələndən isə onun sözlərinə görə heç bir yanlışlığa yol verilmir. Onlara türkmən könüllüləri də yardım edir. İraq qoşunlarının əməliyyatı İraq Kürdistanında sentyabrın 25-də keçirilən müstəqillik referendumuna Bağdadın cavabıdır. İraq Kürdistanı Səddam Hüseyn 2003-cü ildə devriləndən sonra İraq tərkibində muxtariyyət almışdı və neft gəlirlərinin çox hissəsinə sahib idi.